15 manata sevişdiyi qadın qalığını qaytarmadığı üçün onu at paltarı ilə boğaraq öldürən Səbuhi Hüseynov məhkəmədə ifadə verib. Bakı Ərzənlər Məhkəməsinin hakimi Azər Tağıyevin sədri ilə keçirilən prosesdə Səbuhi Hüseynov özünü verilmiş ittihamla təqsiri bilməyib. O qeyd edib ki, Könül Cəfərova ilə təxminən 5 il 6 il əvvəl barda tanış olub. 2023-cü ilin yayında qadın hadisə baş verən ünvana köçüb. Həmin mənzildə dəfələrlə onunla cinsi əlaqədə olub. Qadın tək yaşayırmış, qızı isə Türkiyədə. Könülün daim 15 manat müqabilində görüşdüyünü bildiyindən avqustun 20-sində onunla yaşadığı məhəllədə görüşüb, ona 50 manat pul verib. Qadın axşam gələndə onun 35 manat pulunu qaytaracağını söyləsə də, o sərxoş olduğundan Könülün yanına getməyib. Növbəti gün saat 21 radələrində həyətdə qadınla görüşüb, birlikdə evə daxil olublar. 35 manat pulunu istəyəndə Könül onun ünvanına nalayiq ifadə işlədib, pulu olmadığını deyib. Səbuhi kafeyə borcu olduğunu, heç olmasa 20 manat verməsini xahiş etsə də, qadın yenə pulu olmadığını bildirib və onunla söhbət edə paltarını tam soyunub. Səbuhi ünvanına işlədilən söyüşlərdən hiddətlənərək Könülə arxadan yaxınlaşıb və təxminən 2-3 dəqiqə ərzində onu boğub. Daha sonra Səbuhi qadını olduğu kimi lüt vəziyyətdə özünün yerə saldığı döşəyin üzərinə uzadıb. Həmin vaxt mərhumun telefonuna zəng gəlib. Telefonu qadının sinəsinin üstünə qoyub, zəng edənin kim olduğunu baxmadan açarla qapını çöldən bağlayıb və həyətə düşüb. Səbuhi bir qədər binanın qarşısında oturub. Oğluna zəng edib, adam öldürdüyünü deyib. Bundan sonra yaşadığı evə gedib. Törətdiyi cinayəti ata-anasına danışıb. Səbuhi oradan çıxıb 30-cu şöbəyə yollanıb və növbətçiyə hadisə barədə məlumat verib. Səbuhi Hüseynov əlavə edib ki, hadisədən bir neçə ay əvvəl Könülə borc olaraq 500 manat verib. Amma buna baxmayaraq ondan pulunu tələb etməyib. Səbuhinin hadisə günü Könülün evinə getməsində məqsədi axırıncı dəfə verdiyi 50 manatdan 35-ni geri almaq olub. Qeyd edək ki, Bakı Ərzənlər Məhkəməsinin hakimi Azər Tağıyevin sədri ilə keçirilən prosesdə Səbuhi Hüseynov 10 il 6 ay müddətinə azadlıqdan məhrum edilib. Orxan Rasifoğlu, Məhkəmə xəbərləri.